Sürət güc qabiliyyəti. Sürət güc mümkün qədər qısa vaxt ərzində maksimum qüvvə təzahür etdirmə qabiliyyətidir. Bu hərəkət qabiliyyət hərəkətin icrasının keyfiyyət göstəricisi kimi sürətlə qüvvə təzahürü tələb edən hərəkət fəaliyyətlərdə özünü büruzə verir. Bu hərəkətlərə misal olaraq qaçaraq uzunluğa tullanma, qaçaraq hündürlüyə tullanma, atmaları göstərmək olar. Bununla yanaşı sürət güc qabiliyyəti olmadan sürətli qaçış, basketbol, futbol, voleybol kimi idman oyunlarında uğur qazanmaq mümkün deyil. Sürət güc qabiliyyəti, sürət, çeviklik və qüvvə hazırlığı ilə sıx əlaqəlidir. Bu qabiliyyətin inkişafı üçün hərəkətlər bir məşğələdə 2-5 seriyada yerinə yetirilir. Bir seriyada 6-10 hərəkət olur. Bu məqsədlə, tək və cüt ayaq üzərində müxtəlif tullanmalar, gimnastika ipiyle tullanma, atmalardan istifadə olunur. Ümumi təhsil müəssisələrində bu hərəkət qabiliyyət üzrə dərslər yuxarı və aşağı ətraf əzələlərinin sürət güc qabiliyyətinin inkişafı istiqamətində tədris olunur. Oğlanlarda bu qabiliyyət 10-13 yaş, qızlarda isə 9-11 yaş aralığında intensiv inkişaf edir. Bu tədris vahidində də dərslərin təşkili, oyun və yarış metodlarından istifadə etməklə komandalı icranın təmin olunmasına yönəlməlidir. Sürət güc istiqamətli hərəkətlərin icrası dairəvi, təkrar seriyalı metodlara əsaslanır. Sürət gücün inkişafı üçün istifadə olunan əsas resurslar. Müxtəlif istiqamətli, çoxsaylı sıçrayışlar. Sıçrayışlar, təkrar sıçrayışlar daxil edilmiş oyunlar və estafetlər. Yerindən tullanmalar, sıçrayışlar. Kiçik qaçışdan uzunluğa tullanmalar, sıçrayışlar. Maneələr üzərindən tullanmalar, sıçrayışlar. Müxtəlif çəkili topların atılması. Aşağıda göstərilən hərəkətlər vasitəsilə də sürət güc qabiliyyətinin artırılmasında istifadə oluna bilər. Aşağı ətraf əzələlərində sürət güc qabiliyyətinin inkişaf etdirilməsi. Yerindən uzunluğa tullanmalar. Tək ayaq üzərində 15-20 metrə qaçış. Gimnastika ipi ilə sıçrayış hərəkətləri. Tək və cüt ayaqla müxtəlif maneələr üzərindən sıçrayışla keçərək müəyyən məsafəni qət etmək. Hündürdən tullanıb dərhal hündürlüyə və ya uzunluğa tullanmaq. Yerindən iki ayağın təkanı ilə hündürlüyə tullanmaq. Yuxarı ətraf əzələlərində sürət güc qabiliyyətinin inkişaf etdirilməsi. Yüngül topların sağ və sol əllə uzağa atılması. Doldurulmuş topların itələnməsi və atılması. Atma hərəkətləri daxil edilmiş oyunlar, estafetlər. Təkrar icra edilən atma hərəkətləri. Müxtəlif çəkili topların uzağa atılması, topların itələnməsi, atılması, topların baş üzərindən arxaya atılması, uzanaraq dayaqda hər iki əlin təkanı ilə dayaqdan ayrılmaq, əlləri bir-birinə vurmaq. Tullanmalar şagirdlərdə aşağı ətraf əzələlərində, atmalar isə yuxarı ətraf əzələlərində sürət güc hazırlığının artırılması məqsədi ilə istifadə olunan atletika növüdür. Bütün əzələlərin işləməsi atmaların səciyyəvi xüsusiyyətidir. Xüsusilə atmalar sürət güc qabiliyyətinin inkişafında mühüm rol oynayır. Atma hərəkətlərinin klassik nümunəsi doldurulmuş topun əl qumbarasından uzaq məsafəyə atılmasıdır. Bu zaman alət kimi kiçik toplar, tenis topları və 150 qramlıq toplardan istifadə olunur. Atmalar qaçışdan və yerindən icra edilir. Atmalara aşağıdakılar daxildir. Yadro itələmə, nizə atma, disk atma, çəkic atma. Sürət gücün inkişafında iplə tullanmanın rolu. İplə tullanma həm idman oyunu, həm də fiziki sağlamlıq, arıqlamaq, formada qalmaq üçün mükəmməl vasitədir. İplə tullanmalar aşağı ətraf əzələlərinin inkişafında əhəmiyyətlidir. Yerindən sürətlə qısa məsafələrə qaçaraq iplə tullanmaların icra olunması sürət gücün təkmilləşməsinə yönəlib. Belə ki, diz, topuq bağlarında toplanan təkan verici elementlər sürətin və gücün dayanıqlılığını təmin edir.
İdman növlərindən, xüsusilə futbolda idmançıların tez-tez iplə tullanma ilə məşq etməsinin faydalarını saymaqla bitməz. İplə tullanmanın faydaları nələrdir? İplə tullanma zamanı bədəndə bütün əzəllər işləyir. Metabolizmin sürətli işində mühüm rol oynayır. Orqanizmi ürək və damar xəstəliklərindən qoruyur. Qan dövranını artırır. Stresi və gərginliyi azaldır. Boyu uzadır. Ayaqları incəldir. Ayaqlardakı şişləri aradan qaldırır. Selülitin azalmasına yardım edir. İplə tullandıqda bir dəqiqədə təxminən 20 kalori sərf edilir. Müxtəlif çəki dərəcələrində və müxtəlif çevicilikdə icra olunan iplə tullanmalarda hər çəkiyə görə fərqli miqdarda kalori sərfiyyatı olur. İplə tullanma üsulları və texnikaları. Normal iplə tullanma. Cüt ayaqla iplə tullanma. Çarpaz şəkildə iplə tullanma. Tək ayaqla iplə tullanma. Əksinə iplə tullanma. Çəyirtkə kimi iplə tullanma. 12-ci dərsin sonu. Yeni dərslərimizdən anında xəbərdar olmaq üçün YouTube kanalımıza abunə olun.